Bugün Avtolüks Azərbaycan şirkəti Lamborghini Huracan LB 614 Spyder'i təqdim etdi. Huracan LB 614 Spyder əlavə gücləndirilməyən V10 Huracan hekayəsində növbəti bir fəsildir. Gallora Spyder Lamborghini'nin tarixində ən çox satılan açıq üstlü model olmağına baxmayaraq, görünən odur ki, Huracan Spyder öz sələfini hər şeydə geridə qoyacaq. Bu cür tədbirlər, bu cür təqdimat mərasimləri Bakıda çox olacaq və biz də media ilə bu cür sıx əlaqədə, sıx münasibətdə olacaq və siz də düzgün formada, yəni tam necə deyilər, qərəzsiz olaraq bütün məlumatları yəni yayacaqsınız və bütün Azərbaycanda da bu avtomobil haqqında, avtomobillər haqqında dolğun məlumatlara sahib olacaqlar. Bu günləri Lamborghini'nin yeni modeli Huracan Spyder avtomobilinin təqdimat mərasimi olacaq və bu model Gallardo modelinin, Lamborghini Gallardo modelinin davamçısı olaraq hesab olunur və nəzərinizdə çatdırım ki, Lamborghini tarixi ərzində, yəni Gallardo modeli ən çox populyarlıq qazanmış və ən çox satılmış avtomobillər modellərdən biri olmuşdur və Huracan modeli də həmin bu modelin davamçısıdır və Huracan kupe 2014-cü ildən istehsala başlamışdır və 2015-ci ildən də artıq Huracan Spyder avtomobilini istehsalına başlanılmış və rəsmi olaraq 2016-cı ildən artıq satışa çıxarılmışdır. Və sevindirici haldır ki, bu gün də Azərbaycanda bu avtomobili, yəni bizə imkan, şərait yaradırlar ki, bu avtomobili lüks avtomobil sevərləri üçün təqdim edirik və təqdimat mərasimini keçiririk. Və ümid edirəm ki, ən qısa müddətdə də yəni bu avtomobil öz sahibini tapacaq və biz tezliklə bunu Bakımızın küçələrində görəcəyik. Yeniliklərlə bağlı, yəni Huracan Spyder modelində onu deyə bilərəm ki, sırf olaraq avtomobilin tavanın açılıb bağlanması və onun rənglərinin müştəri öz zövqünə uyğun olaraq sifariş verə bilər qırmızı, qəhvəyi və qara rənglərdə. Yəni bundan əvvəlki illərdə ancaq qara rənglərdə idisə, indi artıq bunu yəni 3 rəngdə sifariş edə bilərlər və ümumiyyətlə Huracan modeli çevikliyi ilə, dinamikası ilə seçilən bir modeldir sürəti ilə. Motorun gücü 5204 kubo santimetrdir, at gücü 610-dur və 17 saniyə tavanının yəni açıb bağlamaq imkanı var və yeni bir şey də, yəni yenilik də ondan ibarətdir ki, ola bilər ki, bu avtomobili yağış altında sürdünüz və yağış kəsdikdən sonra, yağıntılı hava kəsdikdən sonra günəş çıxanda bu avtomobili yolun qırağına verib saxlamağa ehtiyac yoxdur. Sadəcə olaraq 50 km/saatdə yəni sürətlə maşını sürüb və maşın gedə-gedə, avtomobil gedə-gedə üstünü açıb və yaxud da bağlaya bilərsiniz. Yəni bu imkan var bu Huracan Spyder avtomobilində.